Salam, hörmətli tamaşaçılar. Xatirələrlə dolu musiqili verilişimizdə xoş gördük sizi. Azərbaycan mahnı ifaçılığının nümayəndələrindən dönə-dönə söhbətlər etmişik. Bugün verilişimizdə ilk dəfə həmin ifaçılardan biri, Nazim Ağayev haqqında xatirələrimizi bölüşmək istəyirik. Həm söhbətimiz isə tanınmış tarzənimiz, professor, Respublikanın xalq artisti Ağasəlim Abdullayevdir. Ağasəlim müəllim, verilişimizə xoş gəlmişsiniz. Çox sağ olun. Sağ olun. Verilişimizin əvvəlində istərdim ki, Nazim Ağayev haqqında bir balaca məlumat verim. Çünki yaşlı nəsil, orta nəsil Nazim Ağayevi çox yaxşı xatırlayır. Amma gənc nəsil bəlkə də heç sual versən ki, Nazim Ağayev kimdir? Tanımır. Nazim Ağayev 1939-cu ildə Bakıda anadan olub, teatr institutunun musiqili komediya fakültəsini bitirib, bir müddət bəstəkar Ramiz Mustafayevin rəhbərlik etdiyi Azərbaycan radiosu və televiziyası xorunun solisti olub, Əhməd Bakıxanovun, Baba Salahovun, Əhsən Dadaşovun, Ağası Məşədi Bəyevin ansamblarında çalışıb. Musiqili komediya teatrında axırıncı kursda oxuyarkən bəzi tamaşalarda iştirak eləyib. Sonralar Nazim Ağayev filarmoniyan solisti olub bildiyimə görə, az konsertin solisti olub. İndi isə sizin onun haqqında xatirələrinizi dinləmək istərdik. Siz bayaq çox düzgün qeyd elədiniz ki, mahnı janrında oxuyan müğənnilərimiz arasında Nazım Ağayevin də özünün xüsusi yeri var. Və həqiqətən də elə idi. Yəni, mən Nazım Ağayevlə 1960-cı ilin 60-cı illərin axırında tanış olmuşam. Mən onda demək, Baba Salahovun rəhbərlik elədiyi ansambla konsermeyster kimi gəlmişdim. Ondan əvvəl də mən Nazım Ağayevi yəni bir müğənni kimi tanıyırdım. Çünki onun televiziya vasitəsilə, sonra radio vasitəsilə çıxışları olurdu. Və mənim tanışdığım onu ilə 1969-cu ildə olur. Kimi şoftalı bayna qabağın çoxların eyləyib divana fəli ay kimi şoftalı bayna qabağın çoxların eyləyib divana fəli telli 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 sənə qurban olma telli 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 sənə qurban olma telli Pərvanələr yanır şamına Yaraşır libasını gülən damına Mən deyirəm mərd mərdanə təli Yaraşır libasını gülən damına Mən deyirəm mərd mərdanə təli Telli, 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 telli Sənə qurban olma telli Telli, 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 telli Sənə qurban olma telli Dönübüm mana təli Ay kimi
şox salıb ayına qabağın, çoxların eyləyib divana əli. Ay kimi şox salıb ayına qabağın, çoxların eyləyib divana əli. Telli, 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 sənə qurban olma telli. Telli, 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 sənə qurban olma telli. Telli, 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 sənə qurban olma telli. Telli, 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 sənə qurban olma telli. Baba müəllim çox xoş deyirdi ki, yaxşı müğənniləri, səs olan müğənniləri ansambla dəvət eləsin, xalqı tanıtsın. Nazim Ağayev də görünür ki, baba Salah onu çox xoşuna gəlirdi onun oxumağı, onu tez-tez dəvət eləyirdi. Mənim Nazim Ağayevlə ilk çıxışım elə 69-cu ilin demək olar ki, axırlarında, indiki kimi yadımdadır, o Rübaba xanımla bir yerdə bir konsertdə çıxış elədi. Yəni, ilk tanışdığım mənim orada olub onu ilə. Çünki o dövrdə niyə Rübaba xanımdan çıxış eləyirdi? O dövrdə tək heç kəsi qoymurdular ki, istəyir laf xalq artist olsun. Qoymurdular ki, o tək özü çıxsın, konsert versin. Hə, ona görə həmişə görürdün ki, konsertdə iki nəfər olurdu. Hə, ondan sonra da Nazım ağaya Sara qədim olanı da görürdün, gəlirdin. Baba müəllim dəvət eləyirdi, onu gəlirdi, çıxış eləyirdi. Yəni, Əbülfət Əliyevlə, sonra bütün müğənnilərlə o konsertlərdə çıxış eləyirdi. Azərbaycan televiziyasında da o bizim mavi işıqlarımız olurdu, konsertlərimiz olurdu. Mən onun konsertlərini çox aparmışam. Əvvəllər o Azərbaycan televiziyasının konsertlərində fəal iştirak eləyirdi. Sonralar isə Nazim Ağayev elə bil ki, görsənmədi efirlərdə. Tamaşaçılar onu elə bil ki, yaddan çıxarıblar. Özü də mən verilişlərə baxıram, Nazim Ağayev haqqında mənə elə gəl ki, yada düşər xatirələr verilişi ilk dəfədir ki, bayaq qeyd elədim ki, onun haqqında veriliş eləyirik. Yəni, gənc nəsil mütləq o keçmiş müğənniləri, keçmiş xanəndələri yad eləməlidir, yəni onları tanımalıdır. Yəni, çünki onlar bizim qarifələrimiz, onlar bizim sənətimizin keşində duran insanlar olurlar. Və onlardan biri də, yəni, yenə də deyirəm, Nazım Ağayevində çox böyük zəhməti olub. O, sonra mən ansambla rəhbəri eləyən dövrlərdə, 80-ci illərdən sonra, tez-tez görürdüm, zəng eləyirdi ki, mahnı götürmüşəm, təzə mahnılar var, gəlim yazım, çağırırdım, gəlirdim, məşq eləyirdik. Yəni, gördüm, onu səsini yazırdıq.
yarım gedi, yarım gedi sefere. Mən gözüm ay necə dağlar, necə dağlar. Mənim tək ay gözəl bir vəfadar yoxdur. Mənim tək ay gözəl bir vəfadar yoxdur. Təmiz ürəyimdə bir özgə yar yoxdur. Təmiz ürəyimdə bir özgə yar yoxdur. Bülbül fəqanədə çəməndə xar yoxdur. Bülbül fəqanədə çəməndə xar yoxdur. İnsaf elə məni incitmə gəldi bəyər. İnsaf elə məni incitmə gəldi bəyər. Özgülüm deyil bəyər, sevgilim deyil bəyər. Söylə vəfan halım, bu qədər incitməz sevən qız olanı. Özgülüm deyil bəyər, sevgilim deyil bəyər. Söylə vəfan halım, bu qədər incitməz sevən qız olanı. Bu qədər incitməz sevən qız oğlanım. Özgülüm deyil bəy, sevgilim deyil bəy. Özgülüm deyil bəy, sevgilim deyil bəy. Mən bilirəm ki, siz ona çox köməklik eləmişsiniz. O mahnılarının radioda, televiziyada yazılmasında. Bəli, özü də ki, o cənub zonasından olduğu üçün, bəli. Yəni elə mahnılar tapırdı, görürdü, götürüb gəlirdi ki, eşidilməmiş. Özü də mahnı bəstələyirdi, belə deyilmi? O xal mahnılarının bəzi yerlərinə görürdü ki, əlavələr eləməyi xoşlayırdı. Çox yaxşı əlavələr də eləyirdi. Sonra da gəlirdi, gördün, oxuduğu mahnılar dillər əzbəri olurdu. Konsertin solisti olanda o xarici ölkələrə də gedib səfərlərə. Çox, çox, bəli. Sizinlə birlikdə olub o səfərlərdə?
Yox, mənimlə xarici ölkələrdə olmayıb, ancaq Azərbaycanın rayonlarında demək olar ki, elə bir rayon yoxdur ki, onlarda biz konsert verməyək. Bəli. Yəni, mənim yadıma gəlirdi, o dövrdə məhsul bayramları olurdu. 70-ci illərdə gördük ki, hansı bir rayon, məhsul bayramı, bəli. Hansı bir rayon məhsul doldururdu, planı doldururdu, plan olurdu, görürdün, dəvət edirdilər ora. Bizim ansamblda, Allah qəni qəni baba müəllim rəhmət eləsin, bizim ansamblda həmişə orada birinci idi. Həmən o konsertlərdə görürdün ki, başqa müğənnilərlə bərabər Nazim Ağayev də ora dəvət eləyirdi. Çox rayonlara gelmişik, o, bu tərəfə, Quba tərəfə, yəni Lənkəran, sonra bu Ağsu, Göyçay, bax bu zonalara, hansı rayon ki görürdün məhsul bayramı keçirirdi, Nazım ağayı belə oradaydı bizi ilə. O vaxtlar az konsert xaricə də gedirdi, xarici ölkələrə, yəni Avropa ölkələrinə gedirdilər. Nazım Ağayev də həmin nümayəndələrin içərisində olurdu. Çağırdım səsin gəldi, bahar nəfəsi gəldi. Çağırdım səsin gəldi, bahar nəfəsi gəldi. Görməsəydim telloni, ümidimi kəsilərdi. Görməsəydim telloni, ümidimi kəsilərdi. Aman tello, tello can tello. Canım tello, tello can tello. Aman tello, tello can tello. Həsrətinə yanaram tello. Bulanların gözü doldu, incitmədim özü doldu. Gözü doldu, incitmədiyim özü doldu. Tello məni yoldan edər, sənin qaray gözüm oldu. Sənin qaray gözüm oldu. Tello məni yoldan edər, sənin qaray gözüm oldu. Sənin qaray gözüm oldu. Aman tello, tello can tello. Canım tello, tello can tello. Aman tello, tello can tello. Həsrətinə yanaram tello. Payızda gedən qızlar, baharda ana olar. Aman tello, tello can tello. Canım tello, tello can tello. Aman tello, tello can tello. Canım tello, tello can tello. Bulanların gözü doldu, incitmədiyim özü doldu. Bulanların gözü doldu, incitmədiyim özü doldu. Tello məni yoldan edər, sənin qaray gözün oldu. Sənin qaray gözün oldu. Tello məni yoldan edər, sənin qaray gözün oldu. Sənin qara gözün oldu. Aman tello, tello can tello. Canım tello, tello can tello. Aman tello, tello can tello. Həsrətinə yanaram tello. Aman tello, tello can tello. Canım tello, tello can tello. Aman tello, tello can tello. Həsrətinə yanaram tello. Nazım Ağayev bir çox filmlərdə epizodik rollara çəkilib. Epizodik olsa da həmin rolları gözəl ifa edir. Əlbəttə ki, yəni onun özü çox məzəli bir insan idi. Çox zarafatı sevən, zarafatı xoşlayan bir insan idi.
O demək olar, onların evləri Bak Sovet metrosu ki yoxdur. Onun Bəli. Dalından o pilləkənlər qalxır içəri şəhərə. İçəri şəhərə. Orada bir hamam da vardı. Onun yanında olurdu. Həmişə də demək olar ki, hər gün Filarmoniyanın bağına gəlirdi. O vaxtda bütün musiqiçilər hamısı ora yığışırdı. Hamısı ora yığışırdı da. Yəni bir-birini görmək üçün saat 10-dan 11-dən görürdün. 1-ə 2-yə qədər hamısı bir-birinlə görüşürdü. Nazım Ağayev də ora gələn kimi hamı ilə zarafatlaşırdı. Özü də o xüsusi ilə o yaşlı olan nəsil dairədə gedirdi. Həmişə gedirdi, onlarla dayanırdı. Bax, Hacı Baba ilə onun zarafatı var idi. Hacı Baba Hüseynovla, Əbülfət Əliyevlə zarafatı. Habil Əliyevlə zarafatı var idi. Yəni, demiyorlar ki, çox hamısının əlli zarafatı. Kimi ilə gördüm, bazı bir söhbət eləyirdi, bir zarafatla gördüm, bir nəsə deyirdi. Bayan dur. Can! Qonaqlardan soruşmuşsan nə yiyəcəklər? Bəs necə? Birinci dəfə deyil ki, yoldaş Atayev. Yəni biz qonaq qəbul eləyə bilmirik. Bravo! Azərbaycan televiziyasının qızıl fondunda Nazim Ağayevin iştirakı ilə bir lent yazısı var. Həmin lent yazısı Lənkəranda çəkilib. O balıqçıları ətrafına yığıb və balıqçı mahnısını ifa edir. İndi yəqin ki, həmin mahnıya tamaşaçılarımızla birlikdə baxa bilərik. Balıqçı, balıqçı, ürəyimiz dənizdir. Balıqçı, balıqçı, ürəyimiz dənizdir. Xəyalımız eşqimiz sular kimi təmizdir. Xəyalımız eşqimiz sular kimi təmizdir. Balıqçı, balıqçı, dəniz bizi səsləyir. Arxayılıq sahildə Vəfalı yar gölməyir Hər gün bizi sınayır Qasırqalar küləylə Hər gün bizi sınayır Qasırqalar küləylə Göy dənizdə dənizdə Coşan sevən ürəklə Göy dənizdə dənizdə Coşar sevən ürəklə Balıqçıyır balıqçı Dəniz bizi səsləyir Arxayılır sahildə Vəfalı yer gözləyir Dalğaların sayı var, səhərlərin yox sayı Dalğaların sayı var, səhərlərin yox sayı Gətiririk sahilə, qızıl balıq şahmanı Gətiririk sahilə, qızıl balıq şahmanı Balıqçıyıq, balıqçı, dəniz bizi səsləyir. Arxayılıq sahildə, vəfalı yer gözləyir. Balıqçıyıq, balıqçı, dəniz bizi səsləyir. Arxayılıq sahildə, vəfalı yer gözləyir. Vəfalı yer gözləyir, vəfalı yer gözləyir.
Nazim Ağayev haqqında universal müğənnidir desək yanılmarıq. Çünki Nazim Ağayev həm bəstəkar mahnılarını ifa edirdi, həm romans, fortepiano müşayiəti ilə də mahnı ifa edirdi. Yəni hər tərəfli müğənni idi. Ansambllarla çıxış eləyirdi. 50 ilə yaxın mən onun ilə yoldaşlığımız olub, münasibətimiz olub. Ansamblın məşqlərinə gəlib, ondan əlavə məsəl üçün elə söhbətlərimizdə də mən şəxsən onu təsniflər oxutmuşam. Yəni təsnif də oxuyub. Çox gözəl təsniflər oxuyub. Azərbaycan radiosunun fondunda indi onlar saxlanır. Onların əvvəlində mən ona muğam çalmışam. Məsələn, Şahərgət təsnifi oxuyubdu. Şahərgət təsnifində o Mixaq Yəkdim Ləyəndə bir təsnif var. Onu Acıbaba da oxuyub. Çox gözəl bir təsnif oxuyubdu. Onun əvvəlində mən ona Şahərgət çalmışam, Şahərgət oxuyub. Sonra şur təsnif oxuyubdu. Əvvəlində mən ona şur çalmışam, şur oxuyub, muğamı oxuyub, sonra təsnif oxuyub. Yəni, həqiqətən də bir sizin dediyiniz sözə qayıdıram ki, o bütün janrlarda, musiqinin bütün janrlarında çox gözəl ifa eləyibdi. Yəni, deyirəm də, başqa müğənnilər var, mahnı oxuyan müğənnilər, muğama görsən yaxın gəlmir. Ancaq bunu yox. Bu özünü muğamda da sınır. Bəli, bu özünü muğamda da, bəli, deyirəm də, şirin ki, səsi var idi, şirin oxuması var idi, özünə məxsus səsi var idi. Birdən, məsəl üçün, açardın radionu, səsi eşidən kimi bilirdin ki, bu müğənnidə, xanəndədə çox böyük üstünlük idi. Narınca bax, narınca, saxladım saranınca. Narınca bax, narınca, saxladım saranınca. Məndə ürək qalmadı yar, sənə bir can. Ləyəndə, ay, mixəy boynu nəyəndə Mixəy əkdim, ləyəndə, ay, mixəy boynu nəyəndə O günü qurban demişəm, yarın qapından girəndə Kim ki Azərbaycan musiqisini, bizim xalq musiqisini, xalq mahnılarımızı, təsniflərimizi sevirsə, yəqin Nazım Ağayevin oxuduqları onun yadında qalır. Nazım Ağayev də onların yadındadır, yəni. Biz də ki, nə yaxşı sizinlə birlikdə bugün Respublikanın əməkdar artisti Nazim Ağayevi yad etdik. Mən sizə təşəkkür etmək istəyirəm. Allah ona qəni-qəni rəhmət eləsin. Sizə də təşəkkür eləyirəm. Verilişi hazırlayanlara təşəkkür eləyirəm. Çox sağ olun. Yenə də deyirəm, xalqımızın o unudulmuş, indi cavanlara lazım olan müğənnilərini, xanəndələrini təzədən həyata qaytarırsınız. Çox biz onları yada salırıq ki, bizləri də yada salsınlar. Çox sağ olun. Bir daha çox sağ olun. Hörmətli tamaşaçılar, xatırlatmaq istəyirəm ki, bugünkü verilişimizin qonağı tanınmış tarzən, professor,
Respublikanın xalq artisti Ağa Səlim Abdullayev idi. Sizinlə görüşümüz sona çatdı. Sağ olun.